Ders 19. Mətninizə verdiyimiz formatı çox sadə əməliyyat ardıcılığını yerinə yetirməklə onu əvvəlki varianta qaytara bilərik. Bunun üçün biz ilk növbədə format verilmiş sözü və yaxud da bütövlükdə abzası və ya cümləni qeyd etməliyik. Məsələn, bizim nümunəmizdə sözü qeyd olundu. Qeyd olunduqdan sonra pravka menüsünə daxil olub, açisti sətrini, daha sonra isə formatı sətrini seçək. Gördüyümüz kimi, mətnimiz əvvəlki yığılış vəziyyətinə qayıtdı və bu əməliyyat ardıcıllığı mətnə tətbiq olunmuş bütün formatları silməyə qadirdir. Çox sağ olun.